Onu da bildirmeliyim ki, Laçin rayonunda, eyni zamanda Kəlbəcər rayonunda ermənilər qanunsuz məskunlaşma aparırdılar. Bu, beynəlxalq konvensiyalarla hərbi cinayət sayılır. Ancaq onların hansı vəziyyətdə yaşamalarını mən bura sentyabr ayında gələndə gördüm. Heç onların özləri üçün qurduqları şərait, heç mən bunu heç nəyinə müqayisə edə bilmərəm. Çünki insan o şəraitdə necə yaşayıb, onu yəqin ki, ancaq özləri bilə bilər. Və biz Laçına qaydandan dərhal sonra artıq quruculuq işlərinə start verdik. Sentyabr ayında mən gəldim, sentyabr ayının sonunda da artıq işlərə biz başlamışıq. Siz yaxşı bilirsiniz ki, 2-ci Qarabağ müharibəsi başa çatanda Laçın, Kəlbəcər və Ağdam rayonunun böyük hissəsi hələ də işğal altındaydı. Müharibə zamanı mən dəfələrlə deyirdim ki, Ermənistan rəhbərliyi mənə tarix verməlidir. Nə vaxt bizim torpaqlarımızdan öz qoşunlarını çıxaracaq. Ancaq o təqdirdə biz müharibəni dayandıra bilərik. Və Şuşa işğaldan azad olunandan sonra və ondan sonra bir çox kəndlər azad olunandan sonra Ermənistan faktiki olaraq kapitulyasiya aktına imza atmışdır. Və əldə edilmiş razılaşmaya görə ermənilərin yaşadıkları Qarabağ bölgəsi ilə Ermənistan arasında bir yol bağlantısı olmalıydı və Rusiya sülh məramlı qüvvələri bu yola nəzarət etməli idilər. Beləliklə, Laçın şəhəri hələ də faktiki olaraq işğal altındaydı və məhz noyabrın 10-una qədər gedən danışıqlar nəticəsində mən təkidlə nail oldum ki, yeni yol çəkiləcək və yeni yol çəkiləndən sonra Laçın şəhəri bizə qaytarılacaqdır. Yolun razılaşdırılması üçün 3 il vaxt müəyyən edilmişdir. Sadəcə olaraq yolun marşrutunun razılaşdırılması üçün. Biz nəinki bunu razılaşdırdıq, eyni zamanda il yarım ərzində bu yolu inşa etdik və avqustun əvvəlində artıq Laçında yaşamış ermənilərə və Rusiya sülh məramlı qüvvələrinə bildiriş göndərdik ki, biz artıq gəlirik, xahiş edirik, buradan çıxın. Ondan sonra bizdən xahiş olundu ki, müəyyən vaxt verilsin, avqustun 25-inə qədər vaxt verilsin və ondan sonra onlar Laçını və Zabuxsuz kəndlərini boşaldacaqlar. Mən isə razılaşdım, çünki 20 gün o qədər də böyük fərq deyil. Və beləliklə, avqustun 25-də sonuncu erməni işğalçı, yaxud ki, qanunsuz yaşayan Laçını tərk etdi və avqustun 26-sında biz Laçına qayıtdıq. Bax, bu bir də onu göstərir ki, hər bir qarış torpaq bizim üçün əzizdir və doğmadır. Hər şəhər, hər kənd bizimdir və torpaqdan pay ola bilməz. Danışıqlar zamanı müxtəlif mərhələlər olub, müxtəlif məqamlar olub, təzyiqlər də olub, hədələr də olub və bəziləri bizi işğalla barışmaq üçün böyük səylər göstərirdilər. Ancaq bizim əyilməz mövqeyimiz, iradəmiz bütün bu səyləri alt-üst etmişdir. Və mən deyirdim ki, heç bir güzəşt ola bilməz. 5 rayon bizə qaytarılsın, 2 rayon qalsın əbədi ermənilərin
nəzarəti altında mümkün deyil. Bir kəndi də biz güzəştə getmək fikrində deyildik və bugün bunu sübut elədik.